Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şahli sadri ve yessir li emri ve hulutan min lisani yefkahu kavli. Allahümme allimna ma yanfa'una ve fa'na bima allamtana ve zidna ilma ve ba'd. Əziz qardaşlar, İmam Nəvavi Rahiməullahın 40 hədis kitabının tədrisinə davam edirik və ikinci hədisin şərhinə inşallah bugün başlayırıq. İkinci hədis yenə də Ömər radiyallahu anhudan gələn hədisdir. Və deyir ki, Ömər ibn Xattab radiyallahu anhu qal, Ömər radiyallahu anhu deyir ki, Beynəmə nəhnu culusun ində Rasulillah sallallahu aleyhi və səlləm zətə yevm, biz bir gün Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında oturarkən, İz tələ aleynə raculun şədidu bəyad-ı thiyəb, şədidu səvad-ı şər. Birdən deyir, bizim yanımıza bir kişi gəldi və deyir, dümmağ paltarlı idi və qapqara saçı var idi. La yura aleyhi əsərus səfər. Üzərində heç bir səfər əlaməti yox idi. Və la ya'rifuhu minnə əhəd. Və bizdən də heç kəs onu tanımırdı. Həttə cələsə ilən nəbiyyi sallallahu aleyhi və səlləm, ta ki gəldi və Peyğəmbər sallallahu aleyhi və səlləmin qarşısında oturdu. Fəəsnədə rükbəteyhi ilə rükbəteyhi, dizini Peyğəmbər sallallahu aleyhi və səlləmin dizinə sökədi və vada'a kəffeyhi alə fəxizeyhi, əlini də dizlərinin üstünə qoydu və qalə ya Muhammed əxbirni anil İslam. Dedi ki, ey Muhammed, mənə İslam haqqında xəbər ver. Fəqalə Rasulullah sallallahu aleyhi və səlləm, Allah Rasulullah sallallahu aleyhi və səlləm buyurdu ki, Əl-İslamu ən təşhədə ən la iləhə illallah və ənə Muhammedən Rasulullah və tuqimə salə və tu'tiyə zəkə və tasuma Ramadan və təhuccəl beytə in istata'da ileyhi səbilə. Rasulullah sallallahu aleyhi ve sellem buyurdu ki, İslam sənin Allah'tan başqa haqq ilah olmadığına şəhadət gətirmən, Muhammedin də Allah'ın Rəsulu olduğuna şəhadət gətirmən, namaz qılman, zəkat vermən, oruç tutman və gücün də yetirsə, evi həcc etməndir. Yəni Kəbəni həcc etməndir. Qalə sadaqta. Bunu deyəndə o kişi dedi ki, doğru deyirsən. Qal, Ömər radiyallahu deyir ki, fəacibnə ləhu yesəluhu və yusaddiquhu. Və biz deyir, təəccübləndik. Həm soruşur, həm də təsdiq edir. Fəqalə fəəxbirnə anil iman. Dedi ki, mənə iman haqqında xəbər ver. Qal, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, ən tu'minə billahi və mələikətihi və kutubihi və rusulihi və l-yevmil əxiri və tu'minə bil qədəri xeyrihi və şərri. Dedi ki, iman sənin Allaha, mələklərinə, kitablarına, peyğəmbərlərinə, axirət gününə iman gətirmən və həmçinin də qədərin xeyrinə və şərrinə iman gətirməndir. Qalə sadaqda, yenə dedi ki, doğru deyirsən. Qalə əxbirni anil ihsən, mənə ihsan barədə xəbər ver. Qal, ən ta'budallaha kəənnəkə tərah, fə illəm təkun tərah, fə innəhu yaraq. Dedi ki, Allaha ilə ibadət edirsən ki, sanki onu görürsən kimi ibadət edirsən, buna gücün yetməzsə, o səni görür kimi ona ibadət etməndir. Qal, fəəxbirni anis-sə'ə. Mənə qiyamət barədə xəbər ver deyə soruşdu. Qal, məl-məs'ulu anhə bi'a'ləmə minəs-sə'il. Peyğəmbər sallallahu aleyhi ve sellem cavabında deyir ki, soruşandan daha çox bilmir. Yəni qiyamətin nə vaxt olacağı barədə soruşulan, yəni mən səndən bu haqda daha elmli deyiləm. Qalə fəəxbirni an əməratihə. Dedi ki, o zaman onun əlamətləri barədə mənə xəbər ver. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ən təlidəl əmətu rabbətəhə, bir cariyənin öz ağasını doğması və ən tərəl hufətəl urətəl alətə ri'a əşşəi yətətavəlunə fil bunyan. Və ayağı yalın, çılpaq çobanların böyük binalar tikməkdə yarışmasıdır. Thumman talaq. Bunu deyə soruşduqdan sonra kişi qalxıb, çıxıb getdi. Fələbisnə məliyyən, biz bir müddət sakitcə qaldıq. Thumma qalə li, ya Ömər, ətədri mənis-səil. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem mənə dedi ki, ey Ömər, bilirsənmi sual soruşan kim idi? Dedim ki, Allah və Rasuluhu a'ləm, Allah və Rasulu daha gözəl bilir. Qal, fə innəhu Cibrilu ətəkum yualliməkum
dinəkum. O Cəbrail idi, o sizə dininizi öyrətmək üçün gəlmişdi. Bu hədis həqiqətən əzəmətli hədislərdəndir, qardaşlar. Yəni bu hədisi biz birinci kamil şəkildə oxuyandan sonra, yəni yavaş-yavaş nədir, hissə-hissə onu inşallah şərh edəcəyik. Və bu hədis haqqında alimlər buyururlar ki, bu hədis dini tam şamil edən hədislərdəndir. Ona görə də Peyğəmbər s.ə.v hədisin axırında nə deyir? O Cəbrail idi, sizə dininizi öyrətməyə gəlmişdi. Yəni, onun soruşduğu bütün bu məsələlər dindən ibarət. Din bundan ibarətdir. Din, Allaha iman, yəni imanın şərtləri, İslamın şərtləri, ihsan, qiyamətlə bağlı məsələlər. Din bundan ibarətdir. Aleyhisselam. Və ona görə də alimlər bu hədis haqqında deyirlər ki, necə ki, məsələn, Fatihə surəsi Quranın anasıdır. Ummul Quran deyilik, düzdür, Fatihə surəsinə. Bu hədisə də Ummus Sünnə deyirlər. Sünnənin anası bu məşhur Cəbrail hədisidir. Yəni bu hədisin də adı var. Nədir? Cəbrail hədisi dedikdə Ömər radiyallahu anh'ın rivayət etdiyi bu məşhur hədis qəsd olunur. Bu hədisin bəzi rivayətləri var, bəzi ləfzləri var. Məsələn, İbn Hibbanın rivayətində başqa bir əməllər də gəlir ki, ümrə də orada həcc və ümrə etmək var. Həmçinin cənabətdən qüsl almaq var İslamın əməllərində və itmamul vudu, gözəl dəstəmazı gözəl şəkildə almaq var. Və bu da göstərir ki, bütün zahiri vacib əməllər İslam termininə daxildir. Hədisin digər ləfzlərində gəlir ki, o hər dəfə soruşur ki, əgər bunu edərəmsə mən müsəlmanam, Peyğəmbər s.ə.v deyir ki, bəli. Və bu da dəlildir ki, yəni kim bu İslamın 5 dayağını yerinə yetirərsə, həqiqi müsəlmanlardan olar. Və kim 2 şəhadəti gətirərsə, artıq o müsəlman adını qazanar, İslama daxil olar. Lakin bundan sonra İslamın digər vaciblərini də, digər yükünlərini də yerinə yetirmək ondan tələb olunar. Kim şəhadəti tərk edərsə, kəlmə-i şəhadəti gətirilməzsə, o İslamdan çıxar və şəhadəti tərk edənin İslamdan çıxması alimlərin ittifaqı ilə sabitdir. Lakin deyir ki, namazı tərk etmək məsələsi isə alimlər arasında ixtilaflı, məşhur ixtilafdır, ixtilaflı məsələdir və həmçinin İslamın digər rükünlərində də ixtilaf var. Məsələn, zəkatı tərk etməyin dindən çıxması məsələsində, orucu tərk etməyin dindən çıxması, həcci tərk etməyin dindən çıxması məsələsi. Bunlar hamısı nədir? Alimlər arasında ixtilaflı məsələlərdəndir. Sonra deyir ki, İbn Rəcəb rahimehullah buyurur ki, bu hədisdə, yəni zahiri əməllərin hamısının İslam termininə daxil olmasına dəlillərdən biri nədir? Deyir ki, Peyğəmbər s.ə.v-in başqa bir hədisi ki, Rasulullah s.ə.v buyurur ki, Əl-muslimu mən səliməl muslimunə min lisanihi və yedihi. Həqiqi müsəlman odur ki, digər müsəlmanlar onun əlindən və dilindən salamat qalarlar. Və həm başqa bir hədisdə Rasulullah s.ə.və sabit olur ki, Rasulullah s.ə.və sual verirlər ki, hansı İslam daha üstündür? Peyğəmbər s.ə.v buyurur ki, ən tut'imət ta'am və taqra'əs-sələm alə mən arəftə və mən ləm tərif. Hansı İslam daha üstündür? Rasulullah s.ə.v buyurur ki, insanlara yemək yedirtmək, tanıdığına və tanımadığına salam vermək. Bunu Rasulullah s.ə.v adlandırır, İslam adlandırır. Deməli, zahiri əməllər hamısı nədir? İslam terminə daxildir. Və sonra şeyx çoxlu hədislər gətirir və həmçinin deyir ki, bunların hamısı Quran-ı Kərimdə də sabitdir ki, bu İslamın və imanın rükünlərinin olunması, necə ki, bu hədisdə keçir, Quranla da sabitdir. Allah Azze və Cəllə Quran-ı Kərimdə buyurur ki, Əmənər Rasul bimə unzilə ileyhi min rabbihi vəl-mu'minun. Peyğəmbər Rəbbindən ona nazil olana iman gətirdi, həmçinin möminlər də iman gətirdi. Kullun əmənə billahi və mələikətihi və kutubihi və rusulihi la nüfərriqu beynə əhədin min rusulihi. Onların hamısı dedilər ki, onlar Allaha iman, mələklərə, kitablarına, peyğəmbərlərə iman gətirdilər və dedilər ki, biz peyğəmbərləri arasında fərq qoymuruq. Və başqa ayədə Allah Azze və Cəllə həmçinin buyurur ki, yaxşılıq etmək Allaha
həqiqi yaxşı Allaha, axirət gününə, mələklərə, kitablara və peyğəmbərlərə iman gətirməkdir. Və qədər haqqında Allah təala buyurur ki: "İnnə kullə şeyin xalaqnahu biqədər." Biz hər bir şeyi öz miqdarında, öz qədərində yaratdıq. Deməli, peyğəmbərlərə iman dedikdə isə bütün hər məsələ bura daxil olur. Yəni imanın bütün tələb etdiyi hər məsələ peyğəmbərlərə imana daxil olur. Və sonra hədisin ləfzinə keçək. Düzdür, İbn Rəcəb rahimehullah burada ümumi nasları cəm etməkdən danışır və İslam və iman məsələsinə toxunur. Ondan öncə biz hədisin əvvəlindən danışaq. O barədə İbn Rəcəb rahimehullah danışmır, amma Şeyx Salih Əli Şeyx gözəl faydalar gətirir və buyurur ki, bu hədisdə həqiqətən əzəmət, böyük faydalar var. O faydaların ən birincisi İslam və iman məsələsini başa düşmək. İslam və iman nədir? Hər birinin öz tərifi var. Cəm olanda bir məna verir, ayrılanda başqa bir məna verir. Bunları bilməmiz lazımdır. İslam nədir? Tərifi nədir? El-istislam lillah bit-təvhid vəl-inqiyad ləhu bit-ta'a vəl-bəra'atu minəş-şirki və əhli. İslamın tərifi nədir? Allaha tövhidlə təslim olmaq, itayətlə boyun əymək, şirkdən və şirk əhlindən uzaq olmaq. Bu İslamın tərifidir. İman nədir? İman insanın qəlbi ilə təsdiq etməsi, iqrar etməsi, dili ilə söyləməsi, əməlləri ilə göstərməsi, itayətlə artır, asiliklə azalır. İslamın rükünləri, və iman, İslam və iman və yaxud müsəlman və mömin. Bunlar cəm alimlər buyurur ki, bunlar cəm olanda ayrılır, ayrılanda cəm olur. Nə deməkdir? Cəm olanda, bir cümlədə cəm olarsa, hər birinin öz mənası var. Bir cümlədə cəm olarsa, bir hədisdə cəm olarsa, hər birinin öz mənası var. Necə ki, bu Cəbrail hədisində cəm olub. Deyir, mənə İslam haqqında xəbər verdikdə, nəyə xəbər verir Peyğəmbər s.ə.v? İslamın 5 şərtini. İmana xəbər verdikdə, imanın 6 şərtini. Lakin bəzən biri gəlir, o birisini əvəz edir. Biri gəlib, o birisini də əvəz edir. Bu nə zaman olur? Məsələn, Peyğəmbər s.ə.v buyurur ki, imanın 70-dən artıq şöbəsi var. Və yaxud 60-dan artıq şöbəsi var. Ən üstünü La ilahe illallah deməkdir. Aslında bu İslamın şərtidir, La ilahe illallah demək. Ən aşağısı da yolda əziyyət verən bir şeyi yoldan dəf etməkdir. Həya da imandan bir şöbədir. Bu hədis nəyi göstərir? Bu İslam əslində İslamın əməlləri deyilmi? Zahiri əməllərdir. La ilahe illallah demək və yaxud yoldan əziyyət verən bir şeyi dəf etmək. Lakin Allah Resulü s.ə.v bunu nədən saydı? İmandan saydı. Və Peyğəmbər s.ə.v məşhur bir hədis var. Hansı ki, Vafd Abdülqeys hədisi deyirlər o hədisə. O hədisdə Peyğəmbər s.ə.v buyurdu ki, sizə imanı əmr edirəm. Sizə nədir? İmanı əmr edirəm. Soruşurlar ki, ya Rasulallah, iman nədir? Deyir ki, ən təşhədənli Allahdan başqa haqq ilah olmadığına şəhadət etmən, onun şəriki olmadığına şəhadət etmən və Muhammedin onun qulu və Rasulü olduğuna şəhadət etmən və Allah namaz qılmaz, zəkət və İslamın rükünlərini sayır. İmanı necə vəsf edir Peyğəmbər s.ə.v? İslamın rükünləri ilə vəsf edir. Deməli, bəzən İslam gəlir, imanı da özündə əhatə edir. İman gələrsə, yəni təkcə gələndə İslamı da özündə əhatə edir. Lakin ikisi eyni vaxtda gələndə İslamın öz mənası var, imanın öz mənası var. Və bu, çox məsələdə sənə fayda verəcək ki, məsələləri başa düşmək üçün çox məsələdə insana kömək edir. Və hədisin əvvəlində, qardaşlar, nə deyir? Deyir ki, İz tala aleynə raculun. Bizim üstlərimizə bir kişi gəldi. Dümmaq, paltarlı, qapqara saçlı.
Yani bunu niye özel olarak qeyd edir Ömər radiyallahu anh? Çünki o yani ki bizim tanıdığımız birisi değildi. Bizim tanımadığımız birisi değildisə, deməli bu uzaqdan gəlib. Uzaqdan gələn birisinin də paltarı ağ qala bilməz. Səfərdən gəldiyinə görə kirlənməsi lazımdır. Saçının da toz torbağa bulaşması lazımdır. Qapqara o şəkildə qala bilməz. Ona görə deyir ki, la yura aleyhi əsərus səfər. Üzərində heç bir səfər əlaməti yox idi. Və eyni zamanda zikr edilir ki, yəni səfər əlaməti yox idi, deməli Mədinəli idi. Xeyr, Mədinəli də deyildi. Çünki nə deyir? La və la ya'rifuhu ahadun minna. Bizdən də onu kimsə tanımırdı. Yəni Mədinəli də deyildi. Ömər radiyallahu anh da təəccübləndirən bu olmuşdu. Və hətta bu hədisdən alimlər fayda çıxarırlar ki, və elm tələbəsinin ədəbindəndir ki, elm tələbəsi həmişə elm məclisinə təmiz, hətta bəziləri ki, ağ geyinməyin müstəhəb olmağını buradan götürürlər ki, müstəhəbdir ki, və həmişə ən azından təmiz olaraq elm məclisinə hörmət edək, təmiz şəkildə geyinməsi lazımdır. Və hətta İmam Şafi rahimehullah deyir, dərsə gedəndə, elm verməyə gedəndə ən yaxşı paltarını geyinərdi. Elm məclisinə ən yaxşı, ən təmiz paltarını geyinərdi. Və burada deyir ki, Cəbrail aleyhissalam deyir ki, bizdən kimsə onu tanımırdı. Bu əslində Cəbrail aleyhissalamın nə idi? Bu gəlib sual verərək bir şeylər soruşması əslində Peyğəmbər sallallahu aleyhi ve sellem axırda demədi ki, bu Cəbrail də dini öyrənməyə gəlmişdir. Elə mi dedi? Dedi, öyrətməyə gəlmişdir. Deməli, öyrətmə yollarından biri də nədir? Sual cavablandı. Sual cavabladı və məsələn, həm əməli ilə öyrətmiş oldu, əməli ilə həm də verdiyi suallarla sahabələri bilgiləndirmiş oldu. Əməli ilə necə? Gəldi, Peyğəmbər sallallahu aleyhi və səlləmin qarşısında elm tələbəsinə yaraşan bir şəkildə oturdu və alimlər buyurur ki, onun o şəkildə oturması, yəni dizi üstə oturması bu şəkildə oturur Rasulullah sallallahu aleyhi və səlləmin qarşısında və əlini də dizinin üstünə qoyur. Və bu deyir, əsl elm tələbəsinin oturuş formasıdır. Elm tələbəsinin daha 10 yaşında stolda oturması deyil. Və elm tələbəsi oturuş qaydalarına diqqət edir. Bu oturuş qaydalarına diqqət edir və deyir ki, Cəbrail aleyhissalam oturması ilə sahabələrə elm məclisində necə oturmasını öyrətdi. Və onun diqqət qarşıda oturması, sual verdi. Məsələn, bəzən olur ki, məsələn, elm tələbəsinə bəziləri sual verir. Gedir məclisin ən axırında divara sökənir, deyir ki, müəllim, mənim filan şeydə sualım var. Bu ədəb deyil. Sələflər biləsin sualına cavab verməzdilər. Sələflər onun sualına cavab verməzdilər. Və elmin ədəbindəndir ki, sualı verərkən insanın yaxınlaşması, yaxınlaşaraq, nə qədər yaxın olaraq o şəkildə soruşması. Bu elmin ədəblərindəndir. Və Şeyx Salih Əli-Şeyx deyir ki, nə qədər ki, elm tələbəsi məclisində, oturuşunda ədəbli olarsa və sözündə ədəbli olarsa, sualında ədəbli olarsa, o qədər də sual soruşduğu insanın, yəni müəllimin nəfsinə gözəl təsir bağışlamış olar. Və o da istəyər ki, ona daha gözəl şəkildə cavab versin. Məsələn, iki insandır. Bu təcrübədən də sabitdir. Şeyxlərimizdən də biz bunu görmüşük, şahid olmuşuq və bu kitablarda da bu şey yazılır. Və bəzən bizim hətta özümüzdə də bəzən baş verir. Məsələn, biri sual soruşur, adı sual soruşmaqdır. Yəni, sən də qısaca onun soruşduğu səviyyədə ona cavab verirsən. Hə, olmaz, olar. Nədirsə, qısaca cavab verirsən. Biri isə ədəblə sual soruşur və sən onun sualına geniş şəkildə, təfsilatlı bir şəkildə cavab verirsən. Yəni, bu iki cavab eyni sualı bəzən olur ki, ayrı-ayrı vaxtda iki ayrı-ayrıdan soruşur. Lakin onların sualına görə müəllim onun cavabında sualı soruşur, elə şəkildə soruşur ki, ədəblə, gözəl şəkildə doğrudan da baxırsan ki, hərisdir və sən də istəyirsən ona daha çox fayda verəsən, cavabı daha geniş şəkildə edəsən.
Lakin adam baxarsan ki, hə, eləcə səndən istifadə etmək də istəmir, faydalanmaq da istəmir. Nə deyirlər? Hə, yoxu bilmək istəyir. Ona da ona lazım olan şəkildə hə, yoxla yola verirsən. Və bəzən olur ki, insana sual göndərir, yəni bu özümüzün başımıza gələn işlərdir. Mənə sual göndərir, sual soruşur. Mən də həmin ondan bir neçə gün öncə dərs vermişəm. Həmin mövzu ətrafında. Dərsi atıram ki, qardaş, bu sənin sualın cavabını səni kimi soruşanlar olduğunu üçün bu qısa dərsə qulaq as, burada cavab var. Deyir, mənim vaxtım yoxdur. Üzümə qarşı deyir ki, sənin dərsinə qulaq asmağa vaxtım yoxdur. Mənə hə, yox dedi. Baxın, ədəb deyən şey yoxdur insanda. Deyir, mənim vaxtım yoxdur, nə də həvəsim yoxdur deyir qulaq asmağa. Yəni, bu mənə hə, yoxdur. Bu insana Allah Azəvə Cəllə hansı elmlə bunu bərəkət verə bilər? Bu elmə belə hörmətsizlik edərsə, necə bu insan həqiqi elmə nail ola bilər, nəsə öyrənə bilər? Yəni, ədəb olmasa, Allah Azəvə Cəllə ona nədir? Elmi müyəssər etməz. Və Şeyx Salih buyurur ki, və insan deyir, mən ihtarama uxtirim. Kim hörmət edərsə, ehtiram edərsə, hörmət də görər. Kim üzünü elmə tərəf çevirərsə, elm də üzünü ona tərəf çevirər. Və deyib, bugünkü günü deyir, mülahaza olunan, diqqət olunan məsələlərdən biridir ki, bəzi elm tələbələri var və bəzi öyrənənlər var ki, onlar alimdən ya elm tələbəsindən, müəllimdən bir şey soruşduqda deyir, baxırsan ki, faydalanma niyyəti ilə soruşurlar. Yaxud da özü oturanda bir alimin oturuşu kimi otururlar. Sual soruşur, oturuşu alimin oturuşu kimidir. Və yaxud da ehtiyatsız olan bir insanın oturuşu kimidir. Və yaxud əlini belinə qoyur, gəlir müəllimin başının üstündə qoyur ki, filan şeyin cavabı nədir? Bu, elm tələbəsinə yaraşan bir şey deyil ki, bu bir sualı soruşanda, yəni elm öyrənmək istəyən insana yaraşan bir şey deyil ki, sualı soruşanda bu şəkildə soruşsun. Baxın, Cəbrail əleyhissalam gəlib ayaq üstə durub da soruşa bilərdi. Amma ədəb öyrətdi, gəldi Rasulullah s.ə.v-in qarşısında oturdu, oturuş qaydasını belə öyrətdi. Əlini qoydu və başladı suallarını verməyə. Və deyir ki, bəziləri ayağın üstünə keçirir və başlayır müəllimə sual verməyə. Bunlar Şeyx Salih deyir ki, bunların heç biri deyir, yəni ədəbdən deyir. Və sonra deyir ki, bu ədəblər deyir, hamısı deyir, alimin və ya suala cavab verənin deyir, nəfsinə təsir edən şeylərdir. Fə innəkə turidu ən ta'xuza minhul ilm. Sən əgər deyir, sən istəyirsən ki, ondan deyir, elm götürəsən. Və kulləmə kuntə əzəllə aləl vəchi şər'i fi əxzil ilmi kənəl alimu əksərə iqbələn aleykə. Nə qədər ki, şəriətin buyurduğu şəkildə alimin qarşısında təvazökar olacaqsansa, bir o qədər də alim sənə dönüb, sənə daha çox fayda verməyə çalışacaq. Və lizəlikə təcidu ənə əksər əhlil ilm ləhum xavas və həzihi xüsusiyyə raciyatun ilə ənəl mütəallim kənə mütəəddibən. Ona görə baxırsan ki, elm əhlinin çoxsunun deyir, xüsusi tələbələri var. O xüsusi tələbələr hardan ortaya çıxıb? Onların ədəbinə görə alim onları seçib, onları xas tələbələri edibdir. Onlara özəl olaraq onlara öyrədir. Niyə görə? Çünki onlar danışıqlarında, müamilələrində, sözlərində, hər bir hərəkətlərində şeyxə qarşı ədəbli olan insanlardır. Və buna görə şeyx də onlara güvənir, onlara inanır və onlara daha çox onlara elm verməyə nədir? Həris olur. Başqalarına vermədiyi elmi o insanlara verir. Niyə görə? Səbəb də hara qayıdır? Onların daha gözəl ədəbə sahib olmasına görə. Və bundan sonra Peyğəmbər sallallahu əleyhi və səlləmin qarşısında oturub nə deyir? Deyir, əxbirni anil İslam. Mənə İslam haqqında xəbər ver. Yəni, Rasulullah sallallahu əleyhi və səlləmə niyə deyir ki, əxbirni? Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verən idi. Özündən danışan deyildi. Və mə yantiqu anil həvə in huva illə vahyun yuhə. O danışdığını havadan danışmaz, danışdığı açıqca bir vəhidir. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm bax, hansı kəlməni deyir? Əxbirni. İxbar başqasının sözünü çatdırana deyirlər. Rasulullah sallallahu əleyhi və səlləm də Rəbbinin sözünü çatdıran olduğuna görə ona deyir ki, mənə xəbər ver.
Baxın, hər kəlmənin burada hədisdə hər kəlmənin arxasında hansı mənalar durur. Və Rasulullah sallallahu əleyhi və səlləm ona birinci İslam haqqında xəbər verdikdə birinci nədən başlayır? Kəlmə-i şəhadətdən başlayır. Əslində biz bu haqqında inşallah 3-cü hədisdə danışacağıq. İbn Ömərin hədisində hansı ki İslam 5 şey üzərinə bina olunub. İslamın rükünlərini orada daha geniş şəkildə inşallah izah edəcək. İmanın şərtləri isə inşallah bu hədisdə şərh olunacaq. Və burada dediyimiz kimi Peyğəmbər sallallahu aleyhi və səlləm İslamı xəbər verir, sonra isə imanla xəbər verir. Və İslamla da imanın dedik ki arasında əgər cəm olarsa hər birinin öz mənası var. Biri gələrsə o birisini əhatə edir. Necə ki məsələn Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, Allaha and olsun ki iman gətirməyib, Allaha and olsun ki iman gətirməyib, Allaha and olsun ki iman gətirməyib. Sahabələr deyir ki, ya Rasulullah kim? Deyir ki, kim ki qonşusu onun şərrindən əmin deyilsə, o iman gətirməyib. Yəni qonşusu şərrindən əmin olmayan iman gətirməyib. Bu isə zahiri əməllərə aiddir. Aydınmı? Yəni İslami əməllərdir. Lakin Rasulullah sallallahu əleyhi və səlləm bunu hansı kəlməni ifadə etdi? İmanla ifadə etdi. Və məsələn başqa bir hədisdə Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, qonşusu ac olduğu halda tox gecələyən mömin deyildir. Yəni bu da İslami əməllərdəndir. Çünki deyirik ya, İslam zahiri əməllərdir. İman isə insanın etiqadı daxili, batini əməllərdir. Və başqa bir hədisdə Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, kim Allah üçün verərsə, Allah üçün mane olarsa, Allah üçün sevib, Allah üçün qəzəblənərsə, o imanını kamilləşdirmişdir. Bu da nədir? Bunlar da zahiri əməllərdir. Yəni düzdür, bunun bir zahiri əməllərdir. Sevib qəzəblənmək isə imana bağlı olan məsələlərdir. Bu göstərir ki, deməli, bəzən İslam və iman yanaşı gələndə fərqli mənalar ifadə edir. Lakin tək-tək gəldikdə isə biri o birisini əhatə edir. Və İslamın rükünlərini də inşallah gələn dərs Allahın izni ilə şərh edəcək. Düzdür, biz o hədisə təkrar, 3-cü hədisdə təkrar qayıdacaq o İslamın rükünlərinə. Ona görə yalnız bu 5 rükünü qısa da olsa bunlar haqqında gələn dərsimizdə məlumat verəcək. Allah təala istəyirəm ki, biz eşidib faydalanlardan dinləsin. Eşidib yaxşıdan tabi olanlardan dinləsin. Subhanakallahumma bihamdik. Əşhədu an la ilahe illə əntə, əstəğfiruka və etûbü ileyk.